Dövlətimizin başçısına və birinci xanıma İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğunda bu il görülən və gələn il icra olunacaq işlər barədə məlumat verildi. Bildirildi ki, burada uşaq əyləncə və idman meydançası yaradılıb. İçəri şəhərdə 15-ci əsr abidəsi olan Buxara Kərvan sırasında bitki ərazidə yardımcı sahə kimi istifadə edilən binada sənət və sənətkarlıq adlı ənənəvi sənət mərkəzinin yaradılması planlaşdırılır. Paytaxtda ilk olaraq belə bir mərkəzin yaradılmasında məqsəd Azərbaycanda yaşayıb yaradan çox sayda istedadlı sənətkarı bir araya gətirərək onların əl işlərinin satışı və sərgilənməsi, ustad dərslərinin keçirilməsi üçün vahid məkanın qurulmasıdır. Bundan başqa İçəri şəhər sərgi qalereyasında yaradılması planlaşdırılır. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevaya 2018-ci ildən Heydər Əliyev Fondunun təşəbbüsü ilə həyata keçirilən İstedad layihəsi barədə məlumat verildi. Layihə Bakı şəhərində, eləcə də ətraf qəsəbə və kəndlərdə yerləşən sağlamlıq imkanları məhdud və valideyn himayəsindən məhrum olan uşaqlar üçün 10 internat məktəbini və Down sindromlu uşaqların reabilitasiya mərkəzinin uşaq və yeniyetmələrini əhatə edir. İndiyədə layihədə 154 istedadlı uşaq və yeniyetmə iştirak edib. Hazırda layihənin 5-ci mövsümünə hazırlıq gedir. Növbəti mərhələyə 23 uşaq cəlb edilib. İçəri şəhərin məşhur memarlıq abidələri arasında hamamlar da var. 17-ci əsrə aid olan yeraltı hamam da onlardan biridir. Bu hamam 2016-cı ildə Qoşa Qala Qapları yaxınlığında aparılan arxeoloji qazıntılar zamanı aşkar edilib. Bütün şərq hamamlarında olduğu kimi, burada da temperatur rejiminin saxlanılması məqsədi ilə hamamın yarısı yerin altında, yarısı isə üstündə inşa olunub. Buna görə də hamamın içi qışda isti, yayda isə sərin olurdu. Hamamın konservasiya bərpa işləri 2 il ərzində həyata keçirilib. Burada aparılan işlər zamanı xeyli sayda arxeoloji tapıntı da üzə çıxıb. Hamamdan ümumilikdə 85 artifakt aşkarlanıb. Ümumilikdə İçəri şəhərdə bir neçə hamam olub. Onların arasında Şirvanşahların Saray, Qasım bəy, Hacı Bani, Yeraltı, Ağa Mikail və Ağa Zeynal hamamları İçəri şəhərdə bugünə dək qorunan tarixi hamamlardır. Bura isə həmin hamamın qazanxana binasıdır və ən maraqlı məqamlardan biri də burada olan havalandırma quyusudur. Onda deyək ki, qədim Bakının müdafiəsində mühüm rol oynayan yeraltı yolların havalandırma sisteminə aid olan quyular 15-ci əsrdə inşa olunub. XVII-XVIII əsrə aid Bakı xanlarının evi və ya Bakı xan sarayı kompleksi Qoşa Qala qaplarının yaxınlığında yerləşir. Kompleks xanlığın sonrakı hakimləri tərəfindən 1806-cı ilə dək iqamətgah kimi istifadə olunub. Onun tərkibinə yaşayış binaları, xan bağı, yeraltı hamam, orta əsrə aid ovdan, dulusçuluq əməlatxanasının qalıqları, su arıtma sistemi, xan məscidi daxildir. Burada bərpa və konservasiya həmçinin abadlıq işlərinə 2018-ci ilin sentyabrından başlanılıb. Ərazidə baqqal, süvenir və ənənəvi sənətkarlıq nümunələrinin sərgi və satış qalereyası, kitab evi və milli yeməklərin təqdim olunduğu kafe də var. Bakı Xanları Sarayı kompleksinin ətraf ərazisində gözəl park salınıb. Bura şübhəsiz ki, paytaxt sakinləri və şəhərimizin qonaqlarının ən sevimli istirahət məkanlarından biri olacaq. Bakı şəhərinin tarixində əhəmiyyətli yeri olan Bakı Xan Sarayı yaxın gələcəkdə əsaslı yenidən qurmaq.
Aparılan konservasiya və bərpa işlərindən sonra muzey şəklində ictimaiyyətə təqdim ediləcək. Burada qədim Bakının tarixi, müasir, dinamik və rəqəmsal formada canlandırılaraq geniş ziyarətçi kütləsinə nümayiş olunacaq. Muzeydə audio bələdçilər, virtual reallıq texnologiyasının imkanlarından istifadə olunmaqla ayrı-ayrı mövzular üzrə ayrılmış otaqlarda tarixi keçmişə əks etdirən bədii tarixi və animasiya filmləri təqdim ediləcək. Hazırda layihə üzrə işlər davam etdirilir və onun açılışı 2020-ci ilin sonuna planlaşdırılır. Burada aparılan işlər Paşa Holdingin maliyyə dəstəyi ilə həyata keçirilir. Bakı Xan Sarayı kompleksinin bir hissəsi olan Xan Məscidinin binası İçəri Şəhər Ənənəvi İncəsənət Mərkəzinin istifadəsinə verilib. Mərkəz 2013-cü ildə Heydər Əliyev Fondunun təşəbbüsü ilə təsis edilib. Mərkəzin binasında keramika, batika, zərgərlik, taxta və dekorativ rəngkarlıq kimi 4 fərqli dekorativ tədbiqi sənət növünü özündə birləşdirən Dastan milli brendinin yeni şourumu və İçəri Şəhər Ənənəvi İncəsənət Mərkəzi tərəfindən ustad dərslərinin keçirilməsi, əl işlərinin satışı və sərgilənməsi üçün vahid məkan yaradılıb. Dövlətimizin başçısı və birinci xanım Mehriban Əliyeva görüləcək işlərlə bağlı tapşırıq və göstərişlərini verdilər.